Salam. Bugün mən ilk dəfə olaraq sizin qarşınıza verilişli sürətlə yox, söhbətlə çıxmışam və bunun səbəbi var. Səbəbsə mənim bugün Azərbaycana etdiyim səfərdir. Uzun illərdən sonra bu il 2021-ci ilin yayında mən təxminən 2 ay Azərbaycanda yaşadım və çox saylı dəyişikliklərlə, yeniliklərlə üzləşdim. Təəssüf ki, rastlaşdığım yeniliklər dəyişikliklərin çoxu pozitivlə yox, negativlə bağlıdır. Mən bu mövzuların hamısını bir yerə qoyub, bir söhbət ərzində bunların hamısına toxunmaq istədim. Lakin analiz etdikcə anladım ki, bütün gördüyüm və danışmaq istədiyim mövzuları bir söhbətə sığışdırmaq mümkün deyil. Ona görə də mən bu söhbətləri bir neçə yerə böldüm. Hesab edirəm ki, bu söhbətlər sizin üçün vacib olmasa da çox dəyərli olacaq. Çünki mənim baxışım, mənim Bakıda gördüklərim və onlara münasibətim yeni bir münasibət və yeni bir baxışdır. Çünki insan bir prosesin içində olduqca, bir baş verən hadisənin bir hissəsi olduqca, bu hadisələrin lazım olduğu qədər qiymətləndirə bilmir, dəyərləndirə bilmir və onların vacibliyini də tam ciddiliyi ilə anlamır. Lakin bir mənzərəyə, bir şəklə kənardan baxırsansa, təbii ki, onun detalları, onun tam görünüşü sizə daha aydın olur. Bax, bu baxımdan mənim baxışım yeni, təzə bir baxışdır və bundan da əlavə mən kənardan gəlmiş bir adam kimi başqa bir cəmiyyətdə eyni situasiyanı müqayisə eləyə bilərəm Azərbaycanda baş verənlərlə. Elə bu baxımdan da bu söhbətlərin sizin üçün dəyərli olacağına inanıram, ümidvaram. Beləliklə, mənim birinci söhbətim Azərbaycanda hal-hazırda tragediya həddinə çatmış bir məsələ ilə bağlıdır. Azərbaycanda tezə zühur etmiş və çox sürətlə inkişaf edən narkomaniya problemi ilə bağlıdır. Bakıya gəldiyim ilk gündən mən narkomaniya ilə bağlı söhbətlər eşitməyə başladım. Hətta taksi sürücüləri də çox zaman gənc insanlar mənimlə öz fikirlərini bölüşürdülər, gördüklərini danışırdılar və deyirdilər ki, hətta onların üzündən axşam biz işə çıxa bilmirik çox vaxt. Çünki getdikcə artırlar, artıq onlar hətta maşın yoluna belə çıxırlar, özlərini qeyri-adekvat aparırlar, hərdən maşına minmək istəyirlər və s. Beləliklə də bu sürücülərə problemlər yaradırlar. Bundan əlavə demək olar ki, gördüyüm, danışdığım hər kəs dedi ki, onun tanışları arasında, qonşuları arasında narkodillerlər, narkotik qəbul edən insanlar yaranıblar və narkotik satan insanlar eləcə də yaranıblar. Çoxları bunu işsizliklə, məşğuliyyətsizliklə əlaqələndirirdi. Səbəblər müxtəlif idi insanlardan asılı olaraq. Amma fakt-faktlığında qalır. Azərbaycanda nə baş verir? Niyə Azərbaycanda son bir ildə narkomaniyanın səviyyəsi, statistikası artıb və artmaqda da davam edir? Yəni, dayanmadan artır. Azərbaycanda artıq eşitdiyimə görə salonlarda da qadınlara, cavan qadınlara, cavan qızlara arıqlama xəbi altında patı və şüşə adlı narkotiklar satılır. Ən dəhşətlisi isə eşitdiklərim içində o oldu ki, bu narkodillerlər artıq məktəbdə az yaşlı uşaqlar arasında özlərinə müştəri hazırlayırlar. Onlara əvvəlcə pulsuz narkotik təklif edirlər, daha sonra isə onları narkotik aludəçisi eləyib, onları bunu puluna satırlar. Təsəvvür edin ki, artıq məktəblərə də çatıb bu proses. Məktəbdəki uşaqlara da satılır. Niyə bu baş verir? Bilirsiniz, narkotiklar bütün cəmiyyətlərdə, bütün ölkələrdə həmişə
narkotik problemi olub, narkomanlar problemi olub və bugün də var. Hətta Sovet vaxtı narkotikla və narkomaniya ilə bağlı çox qəribə bir situasiya var idi. Sovet kimi ciddi bir ölkədə narkomaniyaya qarşı mübarizə üçün nəzərdə tutulmuş qanunvericilik məcəlləsində bu insanlara qarşı cəmi bir il cəza tətbiq olunurdu, cəza nəzərdə tutulmuşdu. Bəzən bu bir il hətta ictimai işlərlə də əvəz olunurdu və ya şərti həbslə əvəz olunurdu. Çox nadir hallarda 5 il azadlıqdan məhrum olma nəzərdə tutulmuşdu, amma bu demək olar ki, heç kimə tətbiq olunmurdu. O vaxt, sovet vaxtı, narkotikin 1 kilosu, 1 kiloqramı 700-800 rubl idi. O zaman ki, sovet ittifaqında məvacib, əmək haqqı 80-90 rublə çatırdı. Siz təsəvvür edin ki, narkotikin kiloqramı 700-800 rubl, normal əmək haqqı isə 80-90 rubl idi. Və bunun üçün cəza cəmi bir il nəzərdə tutulmuşdu. Təbii ki, bunu bu işlə məşğul olmaq, bu bizneslə məşğul olmaq çox istəyən çox insanlar var idi. Çünki cəza cəmisi bir il idi, onun əvəzində isə böyük qazancılar var idi orada. İndi də həmin situasiya Azərbaycanda təkrarlanır. Sovet vaxtı ən çox deyilənlərə görə Orta Asiya ölkələrində narkotiklar yayılmışdı və bu da bu ölkələrdəki insanları, gəncləri kütləşdirmək və onlara bir obraz giyindirmək ki, bəli, bu ölkənin adamları kəm ağıldılar, ağıldan zəifdilər, yaxşı dərs oxumurlar, onlar arasında təhsilli adamlar azdı və s. Bu hamısı şüurlu şəkildə dövlət tərəfindən tətbiq olunmuş siyasət dövlət tərəfindən aparılan proses idi. Ümumiyyətlə, narkotiklar bütün insanlıq tarixində iki amala belə deyək, xidmət edib. Birincisi, yaxşı biznesdir, yaxşı pul gətirən biznesdir. İkincisi isə dövlətlərə, ölkələrə əlverişli olub ki, insanlar, gənclər narkotik qəbul eləsinlər və bununla beyinləri kütləşsin, onlardan beləliklə onların azad fikrindən, onların aktiv beyinlərindən bunlar azad olsunlar dövlətlər. Onları mənəvi cəhətdən, belə demək olarsa, mənəvi və fiziki cəhətdən əslində öldürürdülər. Azərbaycanda da təxminən belə bir proses baş verir bugün. Təbii ki, bu bizneslərin arxasında kimlərsə dayanıb, bu biznesin arxasında və təbii ki, şərait yaradılır ki, bu artsın. Bu vəziyyətdə polis özünü necə aparır? Polis buna necə reaksiya göstərir? Çox təəssüf ki, polis, Azərbaycan polisi ümumiyyətlə ayrı bir söhbətin mövzusu olan Azərbaycan polisi narkomaniya ilə də bağlı özünü eyni cür aparır. Çox vaxt bu uşaqların valideynləri, artıq hər şeydən bezmiş valideynləri, bu valideynlərin evində demək olar ki, artıq satıla biləcək bir əşya belə qalmayıb. Bunlar uşaqlar, bu narkotik qəbul edən övladlar gəlib analarından, atalarından pul tələb etdikcə, bunlar əşyalarını evlərindən satırlar, ya da özləri oğurlayıb bu əşyaları satırlar. Hətta mən orada olanda belə bir dəhşətli olay da eşitdim ki, bir narkomanlardan biri, cavan oğlan, öz anasını yerə yıxıb, ona hədə qorxu gəlib ki, əgər sən mənim üçün, narkotik üçün pul tapmasan, onda mən sənin ağzındakı dişləri, qızıl dişləri çıxarıb aparıb satıb narkotik alacağım. Yəni, vəziyyət çox ciddidir Azərbaycanda. Gənclər, böyük bir gənc nəsil məhv olmaq üzrədir. Və bu, dayanmadan artır, inkişaf eləyir.
Polislər bu vəziyyətdə neynirlər? Bəzən bu valideynlər özləri zəng eləyib deyəndə ki, gəlin onları məhəllədən yığın aparın. Polislər belə deyilir, gəlir onları yığıb aparır məhəllədən, aparırlar ən yaxındakı polis məntəqəsinə. Onlar əyləncə axşamı təşkil edirlər bu uşaqların üzərində. Əylənirlər, fiziki güclərini, qüvvələrini yoxlayırlar onların üstündə, bu bədbəxt uşaqların üstündə. Sonra onları gətirib tezdən məhəlləyə buraxırlar və səhər, həmin günün səhərsi yenə bu narkomanların adi həyatı davam edir. Polislər ümumiyyətlə Azərbaycanda insanların ağır həyatını biraz da ağırlaşdırmaq missiyası daşıyırlar. Şərəfsizlik, mənəviyyatsızlıq, əxlaqsızlıq göstərməklə. Və narkomaniya ilə bağlı situasiyada da polislərin özünü aparmağı tətbiq elədikləri eynidir. Əgər mən indi jurnalist tədqiqatına başlasam bu məsələ ilə bağlı, təbii ki, hansısa faktlarla üzləşəcəyəm və nələrinsə üstü açılacaq. Və artıq bu tədqiqatlar hətta deyə bilərəm ki, başlayıb da, bəzi jurnalistlər də bunun haqqında danışır və məlumatlardan biri də odur ki, əvvəlcə bu patı və şüşə adlanan yeni nəsil narkotiklar əvvəlcə İrandan gətirilirdisə və 60-70 manat civarında məbləğə satılırdısa, hal-hazırda bu patı və şüşə adlanan yeni nəsil narkotiklar Azərbaycanın özündə Sumqayıt şəhərində yerləşən bir neçə sexlərdə istehsal olunur və artıq əvvəlki kimi 60-70 manata deyil, 5-6 manata satılır. Bunun kiloqramı, bu çox qorxulu bir narkotikdir və bunun kiloqramı, maya dəyəri təxminən 50-60 manata başa gəlir istehsalçıya. 50-60 manata başa gələn narkotikin qramı 5-6 manata satılırsa, deməli bu satıcısına, istehsalçısına təxminən 5000 manat həcmində gəlir gətirir, qazanc gətirir. Təbii ki, bu çox sərf eləyən, çox əlverişli bir biznesdir. Və Azərbaycanda da bütün ölkələrdə, bütün cəmiyyətlərdə olduğu kimi vicdanını, insanlığını pula satan adamlar mövcuddur. Biz bunların yoxluğuna ümid edə bilmərik. Və eləcə də ümid edə bilmərik ki, sabah bu güc strukturları və ya başqa aidiyyatlı orqanlar öz prinsiplərini dəyişib, həqiqətən də Azərbaycanda narkomaniyayla mübarizə aparmağa başlayacaqlar. Mənə elə gəlir ki, biz bir cəmiyyət kimi, bir xalq kimi bugün Azərbaycandakı narkomaniyaya qarşı öz strategiyamızı, öz siyasətimizi qurmalıyıq və ciddi olaraq bununla məşğul olmağa başlamalıyıq. Bu strategiya nədən ibarət olmalıdır? Şəxsən mənim fikrimcə, bu yalnız bir prinsiplə aparıla bilər. Maarifləndirmə prinsipi ilə. Çünki bugün artıq 21-ci əsrdir. Bugün sizin evinizdə olan hətta ən az yaşlı uşağa da siz öz həyat prinsiplərinizi aşılaya bilməzsiniz. Siz onlara, daha doğrusu aşılaya bilərsiniz, amma əmr edə bilməzsiniz. Siz onlara məcbur edə bilməzsiniz ki, sizin kimi yaşasın və sizin kimi düşünsün. Yalnız maarifləndirmə, yalnız məlumatlandırma, yalnız insanın beyninə, insanın şuuruna təsir eləməklə biz nəyəsə nail ola bilərik indi, hal-hazırda. Və bu bizim tək yeganə yolumuzdur. Biz əgər cəmiyyətimizin sağlam olmağını istəyiriksə, Azərbaycan gənclərinin bədbəxt olmağını istəmiriksə, gələcək nəsillərin beyindən iflic olmasını, əlil olmasını istəmiriksə, biz bugün artıq hərəkətə keçməliyik. Və bu hərəkət maarifləndirmədən ibarət olmalıdır. Şəxsən mən fikirləşirəm ki, biz müxtəlif binalarda, müxtəlif həyətlərdə yaşayan insanlardan birini lider seçmək olar və bu lider kimi fəaliyyətə başlaya bilər. Məsəl üçün, qonşulardan
3 manat, 5 manat veya az veya çox. Mən təəssüf ki, Azərbaycanda yaşamadığıma görə mən bilmirəm bunun neçəyə başa gələcəyini. Hər hansı bir məbləğ yığa bilərlər və nəşriyyatda buklet çap elətdirə bilərlər. Bax, bu bədbəxt artıq bədbəxt olmuş. Artıq bu yolda olan narkomanların, gənclərin şəkilləri ilə, onların valideynlərinin danışdıqları ilə dolu olan bir buklet. Və bunu gözəl tərtib eləmək olar şəkillərlə, yenə də deyirəm, həmin valideynlərin sözləri ilə, narkomanların özlərinin sözləri ilə tərtib eləmək olar və uşaqlara oxutdurmaq, uşaqlara göstərmək olar. Axşam çay süfrəsi arxasında, şam yeməyi arxasında bu barədə danışmaq olar. Bundan əlavə posterlar hazırlatdırmaq olar. Bütün məhəllələrdə ağacların üstünə, binaların üstünə posterlar yapışdırmaq olar. Narkomaniyanın əleyhinə olan hansısa frazalarla, hansısa cümlələrlə posterlar hazırlatdırıb bütün məhəllələrə, bütün küçələrə, bütün binalara vurmaq olar. Bundan başqa ən yaxşı, ən əlverişli, ən gözəl şəraiti olan bu məsələdə müəllimlərdir, məktəb müəllimləri. Müəllimlər onlara ayrıca saat verilməsə belə, hər dərslərinin 45 dəqiqəsinin son 5 dəqiqəsini, 10 dəqiqəsini ayıra bilərlər bu söhbətlərə. Xüsusən də yuxarı sinif şagirdləri ilə söhbətlərində. Qoy olsunlar kiçik yaşlı uşaqlar olsun. Qoy onlar da eşitsinlər, bilsinlər ki, narkotik var, bu mövcuddur. Lakin bu nə üçün mövcuddur cəmiyyətdə? Və niyə insanlar bunu yayırlar? Bu xeyirli bir şeydirmi? Ya ziyanlı bir şeydirmi? Onların gələcəyini narkotik necə məhv eləyə bilər? Necə onların bugün qurduğu, məsələn, yuxarı sinif uşaqları ilə danışanda demək olar ki, sizin bugün qurduğunuz xəyalları, arzuları narkotik necə puç eləyə bilər? Necə sizin öz düz yolunuzdan çıxarıb əyri yola sala bilər? Və bununla təkcə sizi yox, bütün ailənizi, sizin çox sevdiyiniz valideynlərinizi bədbəxt eləyə bilər sizinlə bərabər. Bax, belə bir söhbətlər aparmaq mənə elə gəlir ki, heç birinə pul tələb eləmir, nə böyük bir əziyyət tələb eləmir. Bu sadəcə vətənpərvərlik hissidir. Mənim hal-hazırda irəli sürdüyüm təkliflər kiməsə gülünc və ya reallıqdan uzaq görünə bilər. Kiminsə öz təklifləri ola bilər, kiminsə bu məsələ ilə bağlı başqa fikirləri ola bilər. Mən hətta sizdən çox rica edərdim ki, suratın altındakı, bu söhbətin altındakı komment bölməsində mütləq öz fikirlərinizi yazasınız və mənimlə öz fikirlərinizi bölüşəsiniz. Bəlkə mənim də başqa bir təklifim olacaq, yoxsa sizin başqa bir təklifiniz olacaq. Gəlin, fikirlərimiz bölüşək, qoy bu lap mübahisəyə çevrilsin. Amma yetər ki, siz bu söhbətə bir reaksiya verin və yetər ki, biz bugün gözümüz açılsın. Vaxtında, zamanında biz buna qarşı mübarizəyə başlayaq. Və mən istəyirəm ki, siz bugün hamınız birlikdə və hər biriniz təklikdə özünüzdə olan bu vətənpərvərlik potensialını ortaya qoyasınız və narkomaniya ilə mübarizəyə başlayasınız Azərbaycanda. Hələ ki, gec deyil. Hələ ki, bu narkomanların sayı dəhşətli bir dərəcəyə çatmayıb. Real statistika mövcud deyil və hər məhəllədə 2-3 yeni narkoman meydana gəlibsə, görün ümumilikdə Bakıda və ümumilikdə Azərbaycanda bu statistika necə arta-arta gedir. Biz əslində bir millət kimi, bir xalq kimi bugün özümüzə hesabat verməliyik ki, biz narkomaniyaya görə uçurumun ağzında dayanmış bir millətik. Sabah düşmən qonşularımız inkişaf elədikcə, irəli getdikcə bizim gəncliyimiz geri gedə bilər. Əlimizdə olan, imkanımız olan ən kiçik bir hərəkəti də eləsək bu işlə bağlı, hamımız birlikdə böyük bir gücə malik olub,
Bu narkomaniyaya qarşı Azərbaycanda bugün sürətlə inkişaf edən narkomaniyaya qarşı mübarizəyə bir töhfə verə bilərik və bu mübarizənin bir hissəsi ola bilərik. Əsas odur ki, biz bunu istəyək. Bugün bizi məhv eləyən acılıqdan yox, acılıq yox. Bugün bizi məhv eləyən laqeydlik ola bilər. Özümüzə qarşı laqeydlik. Çünki vacib deyil ki, sizin ailənizdə olsun. Biz hər bir Azərbaycanlı uşaq bizim övladımızdır və onun gələcəyi ümumilikdə bizim millətin gələcəyidir. Gəlin bugün Azərbaycandakı narkomaniyaya qarşı millət olaraq müharibə elan edək və bu mübarizəyə həvəslə və entuziazmla qarışaq. Gəlin Azərbaycandakı narkomaniyaya qarşı